Değerli izleyiciler, sizler yeni günde bir hoş gördük. Bugünler size yeni satışa çıkmış mənzilimizi təqdim edəcəm. Mənzilimiz 80 kvadrat sahəyə malikdir, 3 otaqdan ibarətdir. Gördüyünüz bu hissə mənzilimizin dəyərli hol hissəsidir. Giriş hissəsidir. Böyük sahəyə malikdir. Bura mənzilimizin giriş hissəsidir. İndi isə ətrafı olan mənzilimizi sizə təqdim edim. Bura mənzilimizin balaca sanitar qovşağıdır. Mənzilimizdə təmir işləri bitib. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Düzdür, mənzilin içərisində bəzi şəxsi əşyalar olduğu üçün biraz qarşılıq görsənir ancaq. İnşallah bu şəxsi əşyalar bu evdən çıxarılıb. Alıcıya təmiz şəkildə veriləcək. Bura isə mənzilimizin böyük sanitar qovşağıdır. Bütün aksesuarlarla təchiz olunub. Döşəmə istipol qranitlə döşənilib. Bura isə bizim mənzilimizin qonaq otağıdır. Böyük sahəyə malik belə bir qonaq otağı var. Qonaq otağımızın da döşəməsi palıd parketlə döşənli. Belə xüsusi olaraq açıq aboylardan istifadə edilir. Qonaq otağımızdan eyvanımıza belə bir çıxışımız var. Mənzilimizin qabağı açıq. Belə bir şifaf yerləşdirilib. Mənzilimizin qabağı açıq, magistral yola yaxın bir ərazidə yerləşir. Belə bir panorama var. Hatırladım ki, mənzilimiz yerləşir Yeni Yasamalda, Albalı Uşaq Bağçasının yanında yerləşən yeni tiklinin, 17 mərtəbəli yeni tiklinin 14-cü mərtəbəsində yerləşir. 80 kvadrat sahəyə malikdir, qanuni 2 otaqdır. Mənzilimizin sənədi çıxarışdır. İpotekası təsdiqlənən şəxslər mənzilə ipoteka sala bilərlər. Bura isə mənzilimizin mətbəxidir. Mətbəximizdə geniş sahəsi var. Bəzi şəxsi əşyalar var, xatırladım. Bəzi əşyalar yəni çıxılacaq evdən təmiz şəkildə müştəriyə təhvil veriləcək. Xatırladım ki, mənzildə təmirdən sonra yaşayış olmayıb. Buradan da eyvanımıza çıxışımız var. Mətbəx mebeli quraşdırılmayıb. Müştərinin öz istəyinə uyğun mətbəx mebeli quraşdıra bilər. Bura isə bizim yataq otağımızdır. Yataq otağımızda geniş belə sahəyə malikdir. Mənzilin bütün döşəməsi palıd parketlə döşənilib, laflanılıb. Çox keyfiyyətli işlər görülüb. Mənzilimizdə şəxsi əşyalar olduğu üçün belə bir fon alınıb. Ancaq əşyalar buradan çıxarılacaq. Müştəriyə təmiz şəkildə veriləcəkdir. Kanalımıza abunə olmağı yaddan çıxarmayan əziz izləyicilər, yaddan çıxarmayın ki, dərhal yeni satışa çıxmış mənzillərdən xəbərdar olasınız. Həmçinin bizə dəstək olasınız. Əlaqə nömrəsi aşağıda şərh bölməsində qeyd olunacaqdır. Həmçinin mənzilin qiyməti də şərh bölməsində qeyd olunacaqdır. Videomuzu izləyiciniz üçün çox sağ olun. Gəlin videolarda görüşənədək.